Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dədir. Sizə bu günləri Azərbaycanın xalq artisti, SSR-in xalq artisti Zeynəb Xanlarovun bacısı oğlu Daşqın Nəsirov haqqında danışacağam. Kimdir bu Daşqın Nəsirov? Daşqın Nəsirov Azərbaycan Respublikasının Milli Məclisində oturan deputat olub. Bəli. Bu Daşqın deməli kimsəsiz ailələrin evlərini saxta yolla, saxta sənədlərlə ələ keçirdirmiş. Bu daşqın Nəsirov deməli sahibkar insanlardan küllü miqdarda pul alıb və onları qaytarıb almış. Çünki bu deputatdır axı. Buna hər bir şey olar Azərbaycan da. Və bu deputatı da axtarışa veriblər və axtarış nəticəsində Zeynəb Xanlarovanın evindən çıxıb bu həmən bu ex deputat sual edirəm Zeynəb Xanlarova 44 günlük müharibə dövründə nə qədər əskərlərimizə vəsait ayırmısan, nə qədər ordumuza yardım eləmisən? Axı sənin maşallah olsun pulunu balta kəsmir Azərbaycan xalqından oğurladığın pulları ordumuza neçə faizini qaytarırmısan? Və bu günləri öz iyimizin hesabına nə qədər kimsəsiz şəhid ailələrinə kömək eləmisən Zeynəb Xanlıyova? Və sən həmin o Zeynəb Xanlıyova değilsən ki Milli məclisdə qərar qəbul edən uşaq pulu Azərbaycana verilməsin. Hə? Və bu günlərdə həmin o cinayətkarı öz evində saxlayırsan. Sən utanmırsanmı? Sən hələ də özünə xalq artisti adını daşımağa layiqmi görürsən? Xeyr, sən xalq artisti ola bilməzsən. Sən ancaq xalq düşməni ola bilərsən. Çünki sənin törətdiyin əməllər, sənin törətdiyin yaltaqlıqlar Azərbaycan xalqını yalnız yoxsulluğa məhfinə aparıb və bu videonu paylaşdım ki, hər kəs bilsin ki, Zeynəb Xanlarova bir cinayətkarı öz evində saxlayıb, öz bacısı oğlunu. Amma gəlibdisə on ki, Zeynəb Xanlarova bir şahid balası acından çörəyi tapmır yeməyə, biraz pul ver, ağlayacaq ki, mənim pulum yoxdur, bala, mən pensiyонер adamam, pensiyaya baxıram. Baxın, bax beləncə xalq artistləriniz var və onların da belə hissə bacı uşaqları var. Bəyənin, paylaşın, Süntvəy abunə olun.